Yalo yağır göydən. Salam dostlar, hər birinizi salamlayıram. Növbəti vlogda axır ki görüşürük. İkinci vlogumdur artıq mənim bu. Evdən indi hazırda çıxdım. Gedirəm dostlarımla görüşməyə. Haradasa oturaq eləyək. İşdən gəlmişəm, yorğunam. Dedim boş oturmayayım da, adam darıxır evdə. Havadaki o bir istidi, bir istidi, bir istidi. Yaloy yağır göydən. Dedim dostlarımla gəlim görüşüm. Oturaq söhbət eləyək. Bir nəsə perkutisi eləyək. Gedirəm şəhərə. Çalışdığım qədər harada oturacağım, nə yiyəcəm, nələr yiyəcəyi, baxım başıma nələr gəlir. Çalışacağım sizə. Qısa-qısa da olsa anladım. Şəhərdə maşın əlindən tərpənməyə yer yoxdur. Üst-üstə sıxı-sıxı hamısı. Şəhər metro adamlar çoxdur şəhərdə. Ax koftun metro geyinən deyiləm. Son günlər 2 dənə tez ax koft almışam. Niyə görə geyinmirdim? Çünki adamı kök göstərə bilirsiniz. Mən də maşallah etdi qanlıyam. Ona görə geyinmirdim. Ax koft da, amma nəsə son günlər geyinirəm. Xoşuma gəlir. Mənə yaraşır məncə. Rəngimə düşür. Gəldik Ravanya restoranda. Özümə də bir şey zakaz elədim. Brusketta düzdür. Brusketta da bu. Qızıl balıq. Nədir bu? Stracciatella pendir. Stracciatella pendir, yəni nədir? Stracciatella pendir. İki rəz nifilardəkdir mi? Olsun, bu pendir bilmirəm nə pendirdir. Qızıl balıqdır. Stracciatella. Qızıl balıq. Bir də bunun adı nədir? Rukla. Rukla. Rukla ilə yiyəcəm onu. Belə hissələrə bölünmüş. İtalyan sayarı listelere bölünmüş, onu yiyeceğim. İçmeye de elədim ananas şirəsi. Böyle. Elvin sen ne eləmsən özlə? Ha? Nedir bu? Cheesecake. Cheesecake. Orxan da özünü eləyib. Nedir bu? Bu sparjadır. Ne? Sparja. Bu da spagetti ilə, lapşa ilə. Qara turufil. Bakıda ilk dəfə mən turufil yeyirəm. Çox da elədim. Ayxan, içməyə nə elədin? İçməyə ice tea. Ice tea. İndi isə çay zamanıdır, çay zakaz elədik. Mən içəcəm tiramisu ilə elədim özümə belə. Maraqlı bir qapda gəldi tiramisu. Dostum isə özünə elədi. Medalik tort elədi zakaz. Yoxan, medalik tatlıdır, bəyəndin? Çox, mənim ən sevdiyim tortlardan biri medalikdir. Adamına baxın. Görün necədir adam. Fabrika olmuşam. Hara gedim? Fabrikaları oğurluyuram. Qoyuram sumkama lazım olur. Belə dostlar, artıq evə gedirəm. Çox maraqlı oldu mənim üçün. Çox əyləndim. Çox xoşuma gəldi. Uşaqlarla görüşdük. Gəzdik, yedik, içdik. İçdik deyəndə, yəni mən içki içmirəm. Ümumiyyətcə, yəni çay falan nəsərdə tuturam. Yəni biləsiniz. Salam dostlar, neçə gündür heç yerə çıxmırdım, eləmirdim. Bu günləri çıxmışam, belə bir yemək zakaz eləmişəm özümə, gəlmişik Vapiana'ya. Bunun adı nə gedir Oxan? Bunun spagetti. Spagetti, krevetka ilə, sliviçli sosla. Orxan da özünə tuna salatı zakaz eləyib. Burada sup. Bir pizzamız olacaq. Belə, bizə nuş olsun. Kısaca, buranın belə bir terası da var imiş, mən heç bilmirdim. Maraqlıdır. Mən yoruldum. Bu da pizzamızdır. Nə ilidir bu kısaca pizza? Sucuq, yəni kalbasalı. Piso. Pendir, pomidor. Pendir, pomidor. Benim dadına baxıb deyəcəm necədir. Əsas məsələ, mən baxıram necədir. Mən polunu doydum, Orxan hələ də yiyir. Orxan həm salatını yedi, 1-2 qaşıq mənim spagetimdən yedi. Sup içdi. Mən zakaz eləmişəm Cola Zero. Orxan həmişə klasik edir, o xoşlayır, klasik. Davam edir pizzasını yeməyə. Patlayıram mən. Mən bugün suşunu yemişdim. Ona görə ucaq patlayıram, bəsdir bugünlük bötələr.
gəlmişik indi Nəlbəki restoranına gəncliyim oldan sonra. Belə qarpız sifariş eləmişik. Orxan çay istədi, dedim ki, sənə aparım 145-ə. Rəngi çay içmək istəyir. Qarpız, yalan danışıram, niyə yalan danışıram, faktı da. Qarpız maraqlı dilimliyiblər, istədim onu sizə belə göstərim, maraqlı. Nəlbəki. Çay içəcəyik, nə ilə? Əncirlə. Əncir. Belə. İçəyə görə başımıza nə gəlir? Salam dostlar, necəsiz? Gəlmişəm işə, bugün də Vuxarın oyundu. Amma buna baxmayaraq, bizim işdəki qız mənə yenə də iş salıb bugün. Blogger bəzəyəcəm bugün. Çalışacağım etaplardan sizə göstərim nələrsə. Makyaj etdiyim zaman inşallah baxaq necə alınacaq. Bugünkü qonağımız Nəcibədir. Bəli, əziz dostlar, bəli, Nəcibədir. Bugün bronz belə geçəyim nəmli. Mən biraz qarışıq dərə olduğu üçün... Bunları qısa etsin, Nəcibə özündən gətirib. Bioderma'nın belə bir nəmləndiricisidir. Bu da Safaranın serumudur, vitamin C serumudur. Necədir? Çox qəşəng. Nəyini sevirsən həm çox? Yəni, vitamin C ümumiyyətlə bütün cildə, yəni hər şey lazımdır. Çünki daha təravət sağlayır. Təravət edir. Ondan sonra yaşlılığın qarşısını alır. Ümumiyyətlə, gün ışığı üçün də. Amma vitamin C-nə də düşər-düşməzi var, çünki elə dərinlərə düşür onlara, allergikdən var. Mənə düşür, vurmuşam, mənə düşür. Mənə də düşür. Bu necə dərilər üçündür? Bu da elə eyni qarışıq dərilər üçündür, belə çox tam görürsünüz. Key formasına yaxındır. Yay şeyindən əmləndirsə, çox ağır olmadan, yaxşı da. Çox sevirə istifadə edirəm. Xuftamın qızışlıqında. Elinə gəldi, qeyindim, çıxdım. Birinci həmişəki kimi göz bazasından başlayırıq. İstifadə edirsiniz siz göz makyajı bazası? Çox makyaj istifadə etmirəm deyə. Bir gün edirsiniz gündəlik. Baza eləyəndə gün boyu sən gözün üstündə çox qalır, rəngini daha gözəl verir. MAC-ın belə bir karandaşını çəkdi, kofi addı. Onu xırda incə bir belə kislə yaydıq, liner forması elədik. Üstünə də Charlotte'nın highlighterından istifadə elədik. Bir balaca üstünə keçdik. İstiyon, sen balan heç nə vurmamışıq. Tonlaşma elədik üzünə, üzünü istifadə elədik Nars'la, Natasha Denona, əslində biraz da MAC da qatdım içinə. Belə, üç məhsul Nars, Natasha Denona, bir də MAC rəngini tonlaşdırıb, düzgün seçim eləmək üçün. Göz altında isə Maybelline-dən istifadə elədim. İndi Anastasiya'nın belə bir üst konturlaması var, ondan istifadə eləyəcəm. Tonlaşmanı elədik, bronzer elədik üzünə. Bir az həmin o krem bronzeri vurandan sonra bu göstərdiyimi üstündən bir az təzə Huda Beauty-nin belə bir bronzerından keçdik. Nömrəsi 03-dür, tam light rəngidir. Bir az onu seçdik ola. Rumyana olaraq da Anastasiyanın Pink Passion adlı rumyanasını elədik. Eləyirik daha doğrusu. Real Technique'in turçasından. Bəli, əziz dostlar, möhtəşəm makyajımın son adı. Rumyana da elədik. Bəli. Qaşını prosto daradıq, heç nə çəkmədik qaşına. İndi maskara olaraq Milk'ın belə bir maskarası var. Çox yaxşıdır, çox. Milk'ın məhsulları məndə yoxdur, demək olar elə bir dənə budur. Amma hər şey geçəkdir. Çox yaxşıdır, hə? Məndə var öpdür. Bəli, bugün Anastasia Beverly Hills markamızdan belə bir setimiz var və mən ortadakı qırmızını seçdim, onu çıxardım. Geçəkdir. Belə bir dodaq boyasıdır. Karandaş MAC'ın karandaşıdır, adı red rəngidir, adı rəng, red. Konturu, pom üstü tamamilə, yəni dodağı elədikdən sonra pomada kimi həmişə çalışın, bütün içinə deyin. Çünki onda pomadanız, vurduğunuz pomadanız karandaşa görə daha da qalıcı olur. Pomada rəngi boldu, indi vururuq. Charlotte'nı indi vuracaq, highlighter'ını üzünə. Necə? Güzel. Mən yaxına makyajımı sizin üçün çəkim. Bəli, əziz dostlar. Mən də bir saçıram bu tərəfə baxıramın, tərəfə baxmaq lazım. Geçin alanda. Səliqəli. Bəli, təşəkkür edirəm sənim məqəli. Çox sağ olun. Son olaraq Nəcibə ilə etdiyimiz makyaj belə alındı. Bəli. Necə oldu, xoşuna gəldi? Tamam, mənim istəyirəm. Xoş istirahatlar, ad günlər gəlsən gəlirsin. Evet. Görərsiz şəkillər.
inşallah. Bu da Nəcibə xanımdan sonra ikinci blogger xanımımızdır, Mehin xanım. Necə oldu makyaj, bəyəndiniz? Əla. Bəyəndiniz. İlk dəfə saçınız falan da çox qəşəng oldu. Üzümü tanıdınız. Bəli, çox qəşəng oldu. Filtrimi makyaj elədiniz. Bu da ikinci makyaj. Bu qədər. Belə. Belə dostlar. Ümidvaram ki, bəyəndiniz. Bu qədər dostlar, bugünün də sonuna gəldik. Modellərimi bitirdim, daha doğrusu bloggerlərimi bitirdim. Saat artıq, Aziz saat neçədir? 8. Artıq saat 8-dir, mən hələ də işləyəm. Aysir xanım məni saxlayıb hələ də işdə. İndi çıxıram işdən. Gedəcək bir iki yerlərim var, amma bu vlogu uca burada bitirirəm. Amma kanalıma abunə olmağı, like eləməyi, koment yazmağı unutmayın. Bir də bildirimlər bölümündən bildirimləri açmağı unutmayın ki, yeni videolar olanda xəbərdar olasınız. Bu qədər. Sağollaşıram sizlə. Gələn videoda görüşənə dək. Hələlik, sağ olun.